Diblərin görsən nə təhər oldu. Fikir ver. Ütülədim, görsün necə sıxlaşdı. Bax, ütülədim. Bu ütülənməyən tərəflərdir, bu ütülənən tərəfdir. Fərqini gördünüz. Mütləq o dibi sıx oturmalıdır. Ona görə də bayaq mən qeyd elədim. O bir iki şey bizə uyğun deyil. Yəni olur bir də görsən içi çıxır, boşalır, açılır. Ondan elə də yaxşı səliqəsiz. Yəni qəşəng alın. Bunu əgər biz belə deyim də qızlar, əgər öz xəmirimizlə hazırlayırsa, o zaman istəsək tartalet kimi divarlarına da vura bilərik. Bütöv, elə bir ki, peçenya, biskvit bütöv, bir tartaletə oxşayır, bənzəyir forması. Gözəl görsənir, o da gözəl görsənir görünüşünə görə. Bunda sadəcə olaraq alt qatda sarı, ortasında ağ, onun üstündə istəyirsiniz qırmızı, istəyirsiniz apelsinli bir təbəqə yaradırsınız. Şeliylə. Lap istəyirsiniz, snickerslə də eləyə bilərsiniz, dadı dəyişir. Və belə ki, oturmalıdır. Baxın, indi baxırsınız. Görürsünüz, bu hissələr nazikdir. Onu əlavə edə bilərsiniz. Baxın, baxırsan, bax, görürsən, bu hissələr nazikdir. Ora biraz əlavə eləyin ki, altı düz olsun, ay sağ. İnşallah bunun əgər satışı ilə məşğul olacaqsınızsa, ustası kimi işləyəcəksə, bunlar çox-çox önəmlidir. Sonra baba bax belə yayırsan. Valla evdə işləyirsənsə, o hamısını elə bil ki, sən hər dəfə kişiyə nə qədər xeyir verirsin. Üstəlik də ki, sağlam olsun. Şeyi hamısından bilir. Sağlamlığını da ki, heç bir şey demirəm. Yəni heç... Saxlamışım. Kimsə hədiyyə cəblərsə. Onu da